Salam əziz dostlar, videoya xoş gəldiniz. Bugün 110 sınav kitabından ümumi sınav 13-ə baxacaq. Başlayaq birinci sualımızdan. 3 üstü B bərabərdir 2 olarsa, 27 üstü B ifadəsinin qiymətini bizdən soruşur. Biz burada qeyd edək, 3 üzərində B bərabərdir 2. 27-ni isə 3 üzərində 3 yazıram. Qüvvətində də B. Bundan sonra B və 3-ün yerini dəyişmək olar. 3 üzərində B, qüvvətində 3. Çünki onsuz da 3-ü B-yə vuracaq. Bu da bərabərdir. 3 üzərində B bizdə 2 idi. 2-nin kubu, yəni cavab 8. C variantı. İkinci sualımız. İfadəsinin, tənliyi həll eləməliyik. Burada ikincisini də nə edəcəyik? Dərəcə azaltma düsturuna görə həll eləyəcəyik. Sinus kvadrat x-i 1 çıxılsın, kosinus 2x bölünsün 2 yaza bilərəm. Digər tərəfdən 2 vurulsun, kosinusu da eyni cür. 1, bu dəfə üstə gəl, kosinus, 2x bölünsün, 2 yazıram, bərabərdir, mənfi 2-də 1. Burada da 2-lər ixtisar gedir. Deməli, aldım, 2-də 1, ayrı-ayrı məxrəclərdə yazıram, çıxılsın 2-də 1, kosinus, 2x. Hər ikisini ayrı-ayrı 2-yə bölüb yazdım, çıxılsın. Burada bir mötərizə əmələ gəldi də, 2-ni ixtisar apardıqdan sonra. Çıx, 1 çıx, kosinus, 2x, bərabərdir, mənfi 2-də 1 aldım. Deməli, 2-də 1-dən 1 çıxsam, mənfi 2-də 1 əmələ gəlir. Sağda da mənfi 2-də 1 var, demək ki, bunlar islah getdi. 2-də 1 çıx, 1, mənfi 2-də 1, sağdakı mənfi 2-də 1-dən islah getdi. Burada aldım, deməli, mənfi kosinus 2x və mənfi 2-də 1 kosinus 2x. Hər tərəfi mənfiyə də vuracaq, biraz işlər sadələşsin deyə. Düzdür, bir şey dəyişmir, amma yenə də vuraq ki, bunu görə bilək. Hər tərəfi mənfi 1-ə vurdum, sağa da sola, onsuz da sağ tərəf 0-dır. 2-də 1 kosinus 2x üstə gəl, kosinus 2x, bərabər 0. Bu, 1 dənə kosinus 2x-dir, bu isə 2-də 1 dənə. Toplasaq olacaq, 2-də 3 dənə kosinus 2x, bərabər 0. Demək ki, buradan kosinus 2x 0 olmalıdır ki, bu ifadə, deməli, 2-də 3-ü nəyə vuranda 0 olar? 0-ə vuranda. Kosinus 2x, bərabər 0, 2x, bərabərdir. Kosinus nə vaxt 0 alır? Pi böl 2, 90 dərəcədə və bunun, deməli, hansı mislində? Üzərinə gəlirəm PK-ları PK misillərinə fikir verin. Kosinus burada 0 alır, sinus 1 olur, kosinus 0, 0, 1 yazaq bura. Bir də aşağıda yenə də kosinus 0, bu da və sinus mənfi 1 olur. Demək ki, pi böl 2-nin 180-dən 1 aldığı qiymətlər bizə nəyi verir? 0-ı verir. Hər tərəfi bölək 2-yə, x bərabərdir 2-yə bölsəm, pi böl 4, PK böl 2, hər tərəfi 2-yə böldüm və bizim cavabımız oldu pi böl 4 üstə gəl pi k böl 2 y variantı. Gəldim 3-cü sualımıza. Burada bizə AB BC-yə perpendikulyardır deyir. Gəlin burada diqqətlə baxaq. AB BC-yə perpendikulyardır. Burada bir düzbucaqlı üçbucağımız var. BC 12 verilib. Başqa nə verilib? AB 16 verilib. Qutardı. AB 16, BC 12-dirsə Pifagordan AC-ni tapıram 20. Ondan sonra deyir AY 8-dir. Bunda burada 12 oldu. Bir də fikir verin. AB-ni bizə verib 16, BC-ni bizə verib 12. Pifagora görə bunların kvadratları cəmi 400 olur. Ondan da 20 çıxır. AY-ni 8 vermişdi, o da YS-də 12 oldu ki, cəm 20 olsun. Başqa nə verib? Bir AD-ni tapın. Gəlin, belə edək. AD-yə bir X deyək. Bir X dedim. Burada olacaq 16 çıxılsın X. Çünki ümumi 16-dır AB. Bu hissəyə bir x desəm, yerdə qalan 16 çıxı x olacaq. Ondan sonra nə yazıram? Kəsənlərin qaydasını yazıram. Ki, oranın yazmaq əsində ehtiyac yox idi. Oranı soruşmur ki, bizdən. Bizdən elə AD-ni soruşur. Kəsən qaydası nə idi? Çöldə qalan hissə vurulsun ümumi. 8 vurulsun ümumi 20-dir. AD, kənarda qalan hissə vurulsun ümumi 16-ya. 160 bərabərdir x vurulsun 16, x bərabərdir 10 aldıq. Yəni A variantı. Qəşəng sualdır. Düz bucaqlı üç bucaqla kəsənlərin qaydası birləşdirilib. Çətin bir sual deyildir. Düz bucaq təbəsindən çıxan şüa verilən bucağı biri digərinin 20% olan iki bucağı ayırır. Deməli, düz bucağı çəkək. Bunu belə ayırıq, deyək ki. Deyir ki, biri digərinin 20%. Onda bura x-dirsə, bura x vurulsun %20. Yəni, 0 tam onda 2x birbaşa yaza bilərik. Bilirik ki, bu x-in cəmi 90 olmalıdır. X üstə gəl 0 tam onda 2x. Bərabər 90, 1 onda 2x bərabər 90, hər tərəfi 10-a vuraq, 12x bərabərdir 900,
x bərabərdir 90-ı 12-yə böldüm. 7 dəfə 7 84 60 da 5 75 dərəcə. Bura 75 dərəcədir. Burada avtomatik 15 dərəcə olacaq ki, cəm 90 dərəcə olsun. Böyük bucağı tapın deyirdi. B tapdıq. Növbəti sualımız 5. Silindirin oturacağının radiusu 6 cm, hündürlüyü isə 8 cm-dir. Silindirin ox kəsiyinin sahəsini tapın. Gəlin bir silindir çəkək. Bizim silindrimiz olsun. Belə bir silindrimiz var, borudur da bilirsiniz. Oturacağının radiusu 6-dır. Bura 6-dır. Hündürlüyü isə 8-dir. Yəni bura yaza bilərik hündürlüyü 8. Ox kəsiyinin sahəsini tapın. Gəlin belə düşünək. Bu radius 6-dırsa, deməli bunun diametri də olacaq burada 6 olduğu zaman 12. Ondan sonra burada 8-dir. Sadəcə bunun sahəsini istəyir. Burada bir dənə ox kəsiyi var. Nədir bu ox kəsiyi? Diqqətlə baxın. Bunu ayırdı. Bunu da burada ayıraq. Buradakı düzbucaqlı var ha. Yəni sanki kəsmisən ortadan. O, məsələn ağacı deyək ki, tən ortadan kəsmişik. Ağacın bu yumru hissəsi yox. Tam içəri baxanda burada bir ox kəsiyi görürük. Həmin ox kəsiyi sədd. Böldükdən sonra alınan sədd. Təbii ki, burada tən ortadan bölməliyik. Çünki belə gəldikcə o kiçilir. Ox kəsiyi deyəndə bax tən ortadan söhbət gedir. Deməli 12 8 8 dəfə 12 96. Çünki bu bir düzbucaqlıdır. Bax bunun ox kəsiyi. Bu düzbucaqlının biraz təbii ki uyğun olmadı. Yəni bura daha kiçik olmalı idi. Amma sual budur, yəni başqa bir şey yoxdur. 96. Ümid edirəm nəsə hesablamada səhvə bir yol verim. Səhvə yol vermədik. Radius 6, bura oldu 12, burada 8. Bəli. 6-cı sual. Görək nə soruşur. Sadə bir bərabərsizliklər sistemidir. Sistemə diqqətlə baxmalıyıq. Çünki sistem görəndə nə edirdik? Kəsişmə götürürdük. Heyət gördüyümüz zaman isə birləşmə. İndi buradan əvvəl nə edəcəyik? Hər tərəfi mənfi 3-ə bölərik. Mənfi 3-ə böləndə sol tərəfdə x qaldı. İşarə mütləq dəyişir. Burada da mənfi 2 alındı. Birbaşa yazdım. Ondan sonra mənfi 1-i bu tərəfə gətirək. X-i də o tərəfə aparaq. Deməli, x böyük bərabərdir mənfi 2. Burada da x nə olacaq? Kiçik olacaq 3-dən. Yerini dəyişə bilərik də. 3-dürsə, böyük tərəf 3-dürsə, yenə bax, böyük tərəf 3 qaldı. Yəni, işarə dəyişmədim. Sadəcə bunların yerini dəyişdim. İşarəni dəyişmə şərtinə birlikdə təbii ki. Görək, nəsə səhv eləmədik. X böyük bərabər mənfi 2. Əla. Deyir ki, bu bərabərsizliyi ödəyən tam əllərin cəmini tapın. 3-dən kiçik olmalıdır, mənfi 2-dən böyük olmalıdır. Mənfi 2-dən böyükləri gəlin başlayaq yazmağa. Mənfi 2 özü də olar. Mənfi 1, 0, 1, 2-də də yandım. Çünki 3-dən kiçiklər olmalıdır. Bunlar da cəmi olacaq 0. Cəm tapırıqsa. Çünki mənfilər bir-birini apardı. 0-ın da ki, bir rolu yoxdur. Cavab D-vəndir. Gəldim 7-ci sual. Loqarifmlər verilib. Burada da kubları və üzərində 4 var. Onları qarşıya gətirəcək. Görək nə alınır. Deməli, belə eləyək. Bunları bərabərliyin bir tərəfinə aparaq ki, nəsə eləyə bilək. Görürüm, tam görünürmü? Bəzən fikir vermirəm. Kənara çıxma olur. Aha. Hər şeyi sola gətirirəm bir sözlə. Loqarifma, 2 əsasdan x vurulsun. Loqarifma, 3 əsasdan x. Burada, onda bircə dəqiqə. Aha. Üstə gəl 12. Bu ifadələri də sola gətirək. Və 3-ü qarşıya gətirəcəm birbaşa. 3 loqarifma 2 əsasdan x yazacaq. 3 loqarifma 2 əsasdan x. Ki bunu yazmasaq da olar. Baxaq görə. Üstə gəl 4 loqarifma 3 əsasdan x yazdım. Deməli bu tərəfə gələndə çıxılmalıdır. Üzr istəyirəm. Bir də 12 var idi. 12 də buradadır. Hə, əla, bərabər 0. Hər şey elədik. Bura var idi onsuz da. Bu ifadəni sola gətirdim. Bunu da sola gətirdim. Hər ikisini və mənfi yazdım. İndi gəlin ortaq məxrəclər, daha doğrusu ortaq vuruqlar tapaq görək nə edirik. Birinci məsələn, bu iki ifadəni qruplaşdırmaq olar. Qruplaşdırdığımız zaman nəyi çıxaracaq ortaq? Loqarifma 2 əsasdan x-i ortaq çıxarsa, burada qalacaq loqarifma 3 əsasdan x. Bu birində isə sadəcə mənfi 3 qalmışdı. Sonra üstə gəl, 12 ilə də bu ifadəni görək nəyi çıxara bilirik ortaq? Sadəcə 4-ü ortaq çıxarıb. Burada da qaldı 3 çıxılsın. Loqarifma 3 əsasdan x bərabər 0. Eyni ifadələrin əksləri alındı. Onda biz nə edəcəyik? Mənfini qarşıya gətirəcək birində. Gəlin bir dəfə də yazım. Loqarifma 2 əsasdan x. Ya da ki, bunu sağa aparaq. Elə də olar.
Ya da elə qalsın bu deyil. Yuxula qarifma. 3 əsasdan x çıxılsın 3. Bax, burada mənfi yazdım. Bunların yerini dəyişdim. Yəni sanki ifadənin əksini yazdım. Orada bir mənfi 1 əmələ gəldi. Onu da qarşıya qətirdim. Bərabər 0. Hər ikisində ortaq nə var? Loqarifma 3 əsasdan x çıxılsın 3. Burada isə loqarifma 2 əsasdan x çıxılsın 4 bərabər 0. 2 vuruq var. Hasilin 0 olması üçün ayrı-ayrılıqda bunlar 0 olmalıdır. 0-a bərabərləşdirsək, loqarifma 3 əsasdan x çıx 3 bərabər 0. Digər tərəfdən loqarifma 2 əsasdan x çıx 4 bərabər 0 yazdım. Buradan bu ifadə bizə nəyi verməlidir? 3-ü verməlidir. Yaxud da mənfiqi sağa atanda da eyni şeyə gəlib çıxırıq. 3 əsasdan x bərabərdir 3. Buradan x bərabər olurdu 3-ün üstündə 3-ə, yəni 27. Bir kökümüz 27-dir. Sonra baxacaq ki, görək bizə problem yaradır, yoxsa yox. Buradan da 4-ü sağa atsaq, loqarifma 2 əsasdan x bərabərdir 4. Buradan da x bərabərdir 2 qüvvətində 4, yəni 16. Bir kökümüz 27, bir kökümüz 16. Problem yaradan bir şeylər varmı? Xeyr, yoxdur. Köklər cəmi də nə olacaq? 30, 45. C bəndi. Mütləq köklər tapandan sonra qayıdıb bir baxın görək, bizə nəsə problem yaradırmı? Problem yaratmaq dediyim, yəni məxrəci sıfıra çevirirmi? Cüt dərəcədən kökün altında mənfi olurmu? İndi bu sual üzərindən danışsaq, məsələn, x-in mənfi qiymətləri mümkün deyil, olmaz. X-in yerinə mənfi qiymət qoysan, loqarifmanın təyin olmasında olmayan bir qiyməti yerinə qoymuş olacaqsan, bu da yanlışdır. Gəldim 8-ci suala. 8-ci sualda bizə buranın sahəsini verib, BSY-nin, əslində bizə ümumi sahəni verib. Bunun isbatını qısaca deyim. Bax, buradan AB və CD-yə paralel bir düz xətt parçası çəkirəm. Buna deyək MY. Bax, bura S1-dirsə, burada bir S1 olacaq. Çünki bu demişdik ki, paralelogramda diaqonal çəkdiyimiz zaman sahələr yarı bölünür. Bura bir S2 desəm, burada S2 olacaq. Qısaca S1, S1, S2, S2. Demək ki, bu ortadakı hissə ümumi sahənin yarısı oldu. Çünki bu ikisinin cəmi də S1, S2-dir, bu ikisinin cəmi də S1, S2-dir. Bu səbəbdən ortadakı hissə ümumi sahənin yarısıdır. Deməli, biz burada nə başa düşdük? BSY-ni bizə veribsə, biz ümumi sahəni tapa bilərik. A, B, S, D bərabərdir. 2 vurulsun, 9 kökdə 2, yəni 18 kökdə 2. Ümumi sahəni tapdıq. Və bizə başqa nə verib? Deyir ki, A, D, S bucağı 135 dərəcədir. Bura 135 dərəcədir. Özümüzə əziyyət verməmək üçün buranı tapa bilərik. 45 dərəcə, daha sadə olsun. Bu tərəf A-dırsa, bu tərəf də A-dır. Çünki bu rompda axı. Və sahəni bizə verib. Tərəfi tapmağa nə var ki burada? Gəlin, belə düşünək. Biz bilirik ki, S bərabərdir romb üçün. A kvadrat sinus alfa. Bunu bizə verib 18 kök 2. Hətta sinus alfanı da bizə verib. 45 dərəcədirsə, kök 2 bölünsün 2 alınır. 135-də də eyni şey alınır. Sadəcə, özüm 45 yazdım ki, bilməyən uşaqlar da başa düşsün. Çünki kör bucaqla iti bucaq 180 civarında sinusda bərabər olur. Çünki birinci və ikinci rüblərdə sinus eyni qiymətləri alır. Kosinusda əks qiymətlərdir. 18 kök 2. Sağdan da soldan da kök 2-ləri apardım. Bu tərəfdə qaldı A kvadrat bölün 2 bərabər 18. Deməli, A kvadrat 36-dır. A-nı da plus minus 6 desəz, rüsvayçılıq tərəf mənfi ola bilməz. Bizdən nə istirdi? Perimetri istirdi. Tərəf 6-dırsa, perimetr 4 vurulsun 6, yəni 24. A bəndi. 9-cu sual. 8 növ eyni traktor tarlanı 9 günə şumlayır. Həmin tarlanı 6 gündə şumlana bilməsi üçün əlavə. Deməli, burada işçi var. Bir də nə var? Zaman var. İş yoxdursa, demək ki, tərs mütənasibdirlər. Qısaca belə yadda saxlayın. İşçi və zaman tərsdir. İş harada varsa düz mütənasibli olacaq. 8 işçimiz var, 9 günə şumlayır. 6 gündə şumlanması üçün günü buraya yazıram, buraya x yazdım. Çarpaz vursaq, 9x bərabərdir. 8 eyni traktor, 9 günə şumlayır. 6 gündə şumlana bilməsi üçün, bəli, düz yazmışıq. 9x yox, üzr istəyirəm. Düz vuracaq, tərs mütənasibdirlər axı. 6x bərabərdir, 8 vur 9, yəni 72, x onda bərabərdir 12-yə. Deməli, 12 dənə traktor lazımdır. Amma sual nədir? 6 gündə şumlana bilməsi üçün əlavə neçə eyni növ traktor lazımdır? 8 traktorumuz var idi, demək ki, 4 dənə traktor da bizə lazım olacaq B variantı, 12 ola bilməsi üçün. 10-cu sual, xətti ölçüləri 2, 4 və 8 olan düzbucaqlı paralelepipedlə eyni böyüklüyü olan kubun yan səhətinin sahəsini tapın. Fəza figurlarında eyni böyüklük deyildiyi zaman həcmlər nə olmalıdır? Bərabər olmalıdır. Birincinin həcmi 2 vur, 4 vur, 8-dir. Kubun da həcmi A kub düsturundan tapılır. Deməli, burada nə olacaq? 64 bərabərdir A kubuna.
A da sən demə bərabərdir 4-ə. İndi bizə deyir ki, kubun yan səthinin sahəsini tapın. S yan necə olurdu kubda? 6A kvadrat düsturu ilə tapılırdı. 6 vurulsun, A-mız da 4-dür. Kvadratı 16, 96 olacaq. 2, 96 cavabda yoxdur. 6 dəfə 16 necə eləyir ki? 6 yox, uşaqlar, 4. Yan səthdən söhbət gedir. 6A kvadrat tam səthdir. 4 dəfə 16, 64 elə. Hara getdi bu Y variantı? Yaxşı ki, cavablarda yoxdur. Bəzən belə diqqətsizliyi olur. Eyb yox, neyin işdə? B4 bərabərdir 24-ə. B7 bərabərdir 192-yə. Bizdən S8-i soruşur. Biz S8 tapmaq üçün nələri bilməliyik? S8 bərabərdir. B1 vurulsun, 2 üzərində N çıxılsın, 1 bölünsün, 2 çıx 1. Bu, deməli, silsilənin cəm düsturudur. 8 ədin. İndi burada nə edəcək? Bizə deməli Q və B1 lazımdır. Rahat tapa bilərik. Birinci Q üzərində 7 çıx 4 bizə nəyi verirdi? B7 bölünsün B4-ü. Yəni sanki biz bunları böləndə burada da qüvvətdə indeksləri çıxırdıq. Deməli Q-nun kubu bərabərdir 192 bölünsün 24-ə. Bu da 8 olar yəqin ki. Q bərabərdir 2-yə. Q-nu tapdıq. İndi Q-dan istifadə edib biz B4 bərabərdir B1 vur Q üzərində 3 yazacaq. İndi Q-dan istifadə elədik. Bu da bərabərdir nəyə? 24-ə. Və Q-nun da qiymətini bilir axı. 2 idi. Kubu 8. Hətta kubun da birbaşa 8 tapmışdıq. Deməli, Q kubun yerinə 8 yazsam, B1 vur 8, 24. Onda B1-imiz oldu 3. B1-imiz də var, Q da var. Artıq bizə heç nə lazım deyil. Bərabərdir. B1-imiz nə oldu? 3 oldu. 3 vurulsun. Q üzərində N var. Ha, bu 8 deməkdir təbii ki. Bura mən əslində SN yazsam daha yaxşı olar. Çünki mən ümumi düstur yazmışam. S8 yazmamışam. S8 yazsam bura Q üzərində 8 yazardım. Q bizdə 2 idi. 2 üzərində 8 çıxılsın 1 bölünsün. Q çıxılsın 1, yəni 2 çıxılsın 1. Bura onsuz da 1 olur, ehtiyac yoxdur. 3 vurulsun. 2 üzərində 8 nədir uşaqlar? Deməli 512 yox. 256. 256-dan 1 çıxdıq. 255 alındı. Deməli bunu da vursaq 600, 150, 750, 765 olacaq. Cavabımız D bəndi. 765. Növbəti suala gələk. Bunu da çevirək. Deməli, yenə loqaritma sualıdır. 12. Deyir ki, loqaritma 2 əsasdan 5 bizə A-nı verir. Loqaritma 2 əsasdan 5 və bizdən 20 əsasdan 5-i soruşur. 20 əsasdan 5. Gəlin bunu tapaq. Əvvəl biz buna bir T deyək. Birinci. T deyək ki, qoy işlər qarışmasın. Ondan sonra bilirsiniz neyini. Biz birbaşa belə tapmaq bizə problemdir. Yaxşı olar ki, neyini tərsinə çevirək bunu. Loqaritma 5 əsasdan 20 yazaq. Bu da 1 böl T olacaq təbii ki. Ondan sonra bəzi işləri görə bilərik. Loqaritma 5 əsasdan 20-ni loqaritma 5 əsasdan 5 üstə gəl. Loqaritma 5 əsasdan 4 yaza bilərəm. Niyə belə yazdım? Çünki əsaslar eynidir. Loqaritma 6 ifadələr bir-birinə vurulduğu zaman 20 əmələ gələcək. Bura bizə 1-i verir. 1 üstə gəl. Bunu isə, baxın nə yazıram, loqaritma 5 əsasdan 2-nin kvadratı yazdım 4-ün yerinə. Bərabərdir 1 böl T, 2 qarşıya gəldi. 1 üstə gəl, 2 vurulsun loqaritma 5 əsasdan 2, bərabərdir 1 böl T. Loqaritma 5 əsasdan 2 yox, mənə 2 əsasdan 5 lazımdır. Çünki onu bilirəm. Onda mən bu ifadənin neyəcəm? Tərsini yazacağım. 2 vurulsun, 1 bölünsün loqaritma 2 əsasdan 5, bərabər 1 böl T. Bax, bunlar təməl qaydalardır. Loqaritmada bir 14-15 qayda var. Onları bilsəz, qalanı düzələn işlərdir. Buna bir A deyəcək təbii ki. 1 üstə gəl. İşini 1-ə vurdum. 2 bölünsün A. Çünki biz artıq bilirik 2 əsasdan 5. Hadi, 1 böl T. İndi gəlin bunu toplayaq. Bura A deyəcək. A üstə gəl 2. Ortaq məxrəcə gətirdim. Bu 1 böl T-dir. Bizə 1 böl T yox. T-nin özü lazımdır. Onda hər iki tərəfi tərsinə çevirək. A bölünsün. A üstə gəl 2 bərabərdir T-yə. A, yox, deyəsən 2 olmalıdır da, haradasa. Yox, düz yazmışam. Görək hələ. A bölünsün, A üstə gəl 2 bəl. 2 üstə gəl A yazıblar. Gəldim 13-cü suala. Bərabər tərəfli 3 bucağın təm bölənlərinin kəsmə nöqtəsi. Bu, həm də medianlarının kəsmə nöqtəsidir və ağırlıq nöqtəsidir. Bunu yaddan çıxarmayın. Çünki biz bilirik ki, bərabər tərəfli 3 bucaqlarda, bərabər yanlıda
Təpədən oturacağa çəkilmiş median, tənbölən hündürlük bərabərdir yalnız, digər tərəflərə çəkilən yox. Bərabər tərəfi üçbucaq isə hər tərəfdən bərabər yanlıdır. Çünki AB AC-yə, BC AC-yə, sonra başqa nə qaldı? AB BC-yə bərabər olduğu üçün bu əslində bu tərəfdən də bərabər yanlıdır, bu tərəfdən də bərabər yanlıdır, bu tərəfdən də bərabər yanlıdır. Onda bunun tənbölənlərinin kəsmə nöqtəsi ilə medianların, hündürlüklərin kəsmə nöqtəsi eynidir. Çünki bütün parçalar üst-üstə düşür. İndi deyir ki, bu nöqtədən təpələrə qədər olan məsafə 4√3. Yəni, buradan bura diri geçsəm, 4√3 olacaq. İndi bunu aşağı indirirəm. Bura axı ağırlığı mərkəzidir. Bu da median dəstində. Buna bir BM deyək. Medianlar kəsmə nöqtəsindən 2-nin 1-ə bölünürdü. 2 misli 4√3 isə 1 misli də 2√3 olar. Üçbucağın perimetrini deyir tapın. İndi bunu tapandan sonra bura tapdıq 6√3-dür. Biz bilirik axı bərabər tərəfli üçbucaqlarda bütün bucaqlar 60 dərəcədir və biz burada median desək də bu həm də hündürlük və tənbölənlik bayaq dedik axı. İndi 60-ın qarşısı 6√3-dürsə, bura 30-dur. Avtomatik 90-60-30. Həm də bura tənbölənlik axı 60-ı yarı böldü. 60-ın qarşısı 6√3-dürsə, bunları cəmlədim birbaşa, 30-un qarşısı 6 olar. Hətta buranın birbaşa 90-ın qarşısı 12 olar deyə bilərik. Yaxud da deyərsiniz ki, mənim bu mediandır, onda burada 6-dır. Yenə də bax, hər tərəf 12-dir. Perimetrdə 36, 3 dəfə 12. Qəşəng sualdır. Hər sualdan sonra qəşəng sualdır deyirəm. 14. Hüseyn pulunun 5/3 hissəsi ilə paltar aldı. Deməli, 120 manat pulum qaldı. Neçə manat pul vermişəmmiş paltara? Bu, müəllimin sualıymış. Gəlin, baxaq. Deməli, 5/3 hissəsindən paltar aldı, 120 manat pulu qaldı. Onda siz belə düşünə bilərsiniz də, 5/3-ü ilə paltar alıbsa, 5/2-si qalıb və bu 5/2-si 120 manat imiş. 5/2-si 120 manatdırsa, 5/3-ü nə qədərdir? Bu, bunun ən sürətli həll üsulu. Yaxud da deyərdiniz ki, 5/2 hissəsi 120 olan ədəd. 120-ni vurardınız 2/5-ə, olardı nə? 60, 300 manat. 300 manatdan da 120-ni çıxıb, 180 deyərdiniz. Amma bu da qəşəng üsuldu, tənasüb qurmaqla. O biri yolunu deyək, onsuz da şifayı dedin. Və biz tapdıq ki, 5/2 hissəsi 120-dir. 5/2 hissəsi 120 olan ədəd necə tapılırdı? 120-ni 5/2-yə bölürdük. 5/2-yə bölmək də 2/5-ə vurmaqdır da. 120 vurulsun 2/5. 120 ilə 2 qısa qədər 60 qalar. 6 × 5, 300 manat. Deməli, bunun 300 manat pulu var imiş. Mən indi bütün pulunu tapdım. Mənə bütün pulu lazım deyil. 300 manatdan 120 manatı paltara verib, daha doğrusu, 120 manatı qalıb, onda 180 paltara verib. 300 çıxılsın, 180. Bu da oldu 120 manat. Yox, 120 çıxılsın, 180-i mən tapdım. Cavab D bəndi. Digər üsulu isə tənasüb qurdum. 5/2 hissəsi 120-dirsə, 5/3 hissəsi nə qədərdir? Yəni, burada əslində bütün pulu tapmıram. Birbaşa paltara verdiyi pulu tapıram. Çarpaz yenə vuracaq. Hətta buradan 5-ləri x-ə apara bilərik. 2x bərabərdir 3 vurulsun, 120. Bu da oldu 360, 360-ı 2-yə böldüm, x bərabərdir 180. Hər iki ehtimalla da eyni cavabı alırıq. Gəldim, növbəti sual, 15-ci sual, trigonometriyə aid bir sualdır. Ümid edirəm, videonun işığı yaxşıdır. Baxaq, 15-ə. A sinus 199-dir. Bunları müqayisə etmək üçün biz neyə bilərik? Hamısını normal bir rübə gətirək, ondan sonra görək. A bərabərdir sinus 199. Yazıram, bu bərabərdir. Sinus 199 əvəzinə sinus 180 üstəgəl 19 yazıram. Bu zaman nə baş verir? Üçüncü rübə keçdiyi üçün ad dəyişməyəcək, onsuz da 180-ə görə ad dəyişmir. 180 və 360-da ad dəyişmir. 90 və 270-də ad dəyişir, bunu bilirsiniz. Digər tərəfdən, üçüncü rübdə sinus mənfi olduğu üçün bu olacaq mənfi sinus 19 dərəcə. Bu birinci. İkinciyə baxıram. Sinus 299 dərəcə. 299 əvəzində nə yazıram? 360, artıq bu da 180 ara, 299 ara. Gələk 2 dəfə eləyəsiniz eyni işi, ona görə 360-dan yazaq. 61 dərəcə bundan çıxsam 299 olar. Ad dəyişəcək yenə 4-cü rübə olduğu üçün mənfi sinus 61 dərəcə. Gəldim C-yə. C bizə deyir ki, sinus 399 dərəcə. Burada yenə də 360-dan yanaşsaq. 360 dərəcə, üstə gəl 39 dərəcə. Bu isə olacaq sinus birbaşa 39 dərəcə. Çünki onsuz da 360-ı atırıq gedir, tam dövrələdi, gəldi 39-a. Ən böyüyü C-dir, mütləq ki C-dir. Çünki C müsbətdir, bunlar mənfidir.
İndi gəldim bu ikisini müqayisə etməyə. Normalda biz bilirik ki, sinus artan funksiyadır. Birinci rüb ərzində bu arta-arta gələcək, düzdür. Deməli, sinus 19 ilə sinus 61-i müqayisə eləsək, sinus 61 daha böyükdür. Nəzərə çatdırım ki, kosinus da tərsinə olacaq. Kosinus 19, kosinus 61-dən daha böyükdür. Hal-hazırda sinus 61 daha böyükdür, düzdür. Məsələn, belə deyək, bu 2-dirsə bu 3-dür. Kobud bir yanaşma təbii ki, amma sadəcə hansının böyük olduğunu göstərirəm. 61 dərəcə olanda sinus daha böyük, çünki arta-arta gedir, artan funksiyadır. Qarşıya mənfi gələndə isə nə baş verir? Mənfi 2 daha böyükdür. Çünki mənfi 3, 3 manat borc deməkdir. Mənfi 2 daha böyüksə, demək ki, bu daha böyükmüş də bunun hal-hazırda. Mənfiyə düşdüyümüz üçün, onda burada A deyəcəyik, burada B deyəcəyik. CAB. CAB varmı? Bəli, Y variantı. 16. Funksiyası üçün, hə, bu sadə suallardan da sadəcə 2 pi bölü 3-ü yerinə yazacaqsınız. 2 pi bölü 3 bərabərdir. 2 çıxılsın. Kosinus x, yəni kosinus 2 pi bölünsün 3. Aşağıda isə sinus x-in yerinə yenə 2 pi bölünsün 3 yazıram, bölünsün 3-ə. 3-ə yox da, 4-ə. Buradakı 4-ü yerinə yazdım. Bunda işim yox. Sadəcə x-in yerinə 2 pi bölü 3 yazdım. İndi gəlin görək nə edirik. Birinci 2 pi bölü 3 uşaqlar. Buna 180 kimi baxsaz. 2 dəfə 180 bölü 3. Bu 120 dərəcəni göstərir bizə. Ona görə biz buna belə yazacaq. 2 çıxılsın kosinus 120 dərəcə. Aşağıda isə bunu da yazaq. Sinus, bu 2 ilə bu 4-ü yıxsara vararaq 2 qalsın. Pi qaldı yuxarıda. Sürətin məxrəci aşağı düşür. 3-ü də vuracaq 2-yə. 4 yoxdur. 4 getdi. 3-ü vuracaq 2-yə 6. Bərabərdir. Deməli, yuxarıda aldıq. 2 çıxılsın kosinus 120 dərəcə. Aşağıda isə sinus pi bölü 6. Pi 180-dir. 186-ya bölsəz 30 dərəcə. Sinus 30-da 2-də 1 alır. Hələ ki yazmıram, eybi yox. Bərabərdir. Kosinus 120 ilə uşaqlar. Kosinusu 180-ə tamamlayan nə olacaq burada? 120-dirsə. 60 dərəcə olacaq. Və mən bayaq dedim ki, 180-ə tamamlayanlardan alınan ifadələr əks olur. Məsələn, nə demək istəyirəm? Tam aydın deyim. Kosinus 40 dərəcə ilə kosinus 140 dərəcə əksi ilə bir-birinə bərabərdir. Əks ədədlərdir bunlar. Amma sinus 40 ilə sinus 140 sadəcə bərabərdirlər. Birbaşa olaraq bunlar bərabərdir. Çünki birinci və ikinci rüblərdə hər ikisi müsbətdir. Kosinus isə biri müsbət, biri mənfi olduğu üçün əksinə olur. Yəni, mən bunun yerinə mənfi kosinus 60 dərəcə birbaşa olaraq yaza bilərəm. Onsuz da belə də yazsaq, lap belə yazsaq. 2 çıxılsın, kosinus 120-nin yerini yazıram. Kosinus 180 çıx 60 dərəcə. Bölünsün. Sinus 30-un yerində nə yazaq? 2-də 1 yazaq da bu aydın məsələdir. 2-də 1 yazanda 2 yuxarı qalxacaq. 2 vurulsun, 2 çıxılsın. Bax, kosinus 180 çıx 60. Bu bizə verəcək kosinus 60 dərəcəni. Sadəcə ikinci rübdə kosinus mənfi olduğu üçün bu mənfi mənfini müsbət elədi. 2 vurulsun, 2 üstə gəl. Kosinus 60 dərəcə 2-də 1-dir. 2 vurulsun, 2-də. Buranı da 2-yə vuracaq ortaq mənfiyə gətirmək üçün. 2-də 5 oldu. Cavabımız 5 alındı. Əslində, bu qədər uzun gedəcək sual deyil, sadəcə ətraflı deyirik deyə biraz vaxtımız gedir. 17-ci sual. A parametrin hansı qiymətdə kompleks ədədinin ən kiçik müsbət arqumenti pi böl 2 olar? Kimə maraqlıdırsa bunu mütləq öyrənsin, amma bu ilki imtihanlarda istifadə olunmayacaq təbii ki, çünki çıxarılıb. Gəlin, buna baxaq. Maraqlı sualdır, amma diqqətlə baxsın. Məncə yaxşıdır ki, keçməsəz belə bunları biləsiniz, çünki maraqlıdır, yəni qısaca maraqlıdır, başqa səbəbi yoxdur. Deməli, pi bölü 2-də ən kiçik müsbət arqument, ən müsbət arqument. Pi bölü 2-də bax, buralardadır da. Çünki biz bilirik ki, 90 dərəcə bura gəlirdik. Bu səbəbdən biz deyə bilərik ki, bax, biz belə bir ox çəkirdik. Məsələn, bax, burada nöqtə olduğu zaman deyirdik ki, burası xəyali hissəsidir, burası da həqiqi hissəsi, düzdür. İndi bu buradadırsa, bunu aşağı düşəndə, fikir verin, həqiqi hissə yoxdur, sıfıra gəlir. Xəyali hissə var, B-dir, amma həqiqi hissə yoxdur. Demək ki, hətta xəyali hissə haqqında deyə bilərik ki, xəyali hissə müsbətdir. Z bərabərdir. A üstə gəl, B, İ demirdik. Bax, bu nöqtədə olduğu üçün bu xəyali oxdur, bu həqiqi oxdur. Həqiqi ox, bax, burada olduğu üçün yoxdur qiyməti, sıfırdır. Onda buradan da A bərabər sıfır deyəcək. Xəyali hissə müsbətdir, həqiqi hissə sıfırdır. İndi bu məntiqlə gəlin yanaşaq. Bunun xəyali hissəsi İ olmayan hissəsidir. Demək ki, A kvadrat çıx 16 bərabər 0 olmalıdır. Deyir ki, həqiqi hissə 0-dır. Buradan da vuruqları ayırırsınız, 16-nı sağa atırsınız, nə inirsiniz, eləyirsiniz. A 4 və mənfi 4 alınır. Amma 4-ü gətirib burada yazanda olur 3 çıx 4, mənfi 1-i. Xəyali hissə mənfi olur.
Amma biz dedik ki, xəyali isə müsbət olmalıdır. Bəs mənfi 4-ü gəlib buraya yazsam, 3 çıxılsın mənfi 4, olacaq 3 üstə gəl 4, 7-i, deməli müsbətdir. Onda bu qiymətimiz ödənir. Hər ikisini ödəməsi üçün A mənfi 4 olmalıdır. Gəldim 18-ci suala. 18-ci sualı bax, həmişə yadımdan çıxıb belə eləməliyəm. Yavaş-yavaş öyrənirəm. Ki, fərəqi necə tutaq ki, siz tam görəsiniz, mən də tam görüm, problem yaşamayaq. A, B və C parametrləri üçün tənliyinin sonsuz sayda həlli varsa, AX bərabərdir B tənliyində sonsuz sayda həlli olması üçün A da 0 olmalıdır, B də 0 olmalıdır. X-ə nə verirsən ver, 0-ı nəyə vursaq 0 alınır deyə sonsuz sayda həlli olur. İndi burada fikir verin. X-in əmsalı bizdə A çıxılsın 2-dir. Deməli, A çıx 2 bərabər 0 olmalıdır. Sağda duran X-siz ifadə, yəni biz buna ümumilikdə bir B deyirik, burada 0 olmalıdır. Deməli, AB çıxılsın 3S, üstə gəl BC çıxılsın 3A, bərabərdir 0 deməliyik. Gəlin, başlayaq bunu həll edəmək. Burada A bərabərdir 2 alındı. Burada isə ortaq vuruqlar çıxaraq, bu ikisindən ortaq heç nə çıxmayacaq. Onda biz bu ikisini ortaq yazaq. Hətta bu ikisini də eləyə bilərdik. Deməli, bu ikisində ortaq nə var? Bu ikisində AB üstə gəl BC, B var. B-ni çıxarsam A üstə gəl C qaldı. Bu ikisində ortaq isə mənfi 3 var, onda orada da C üstə gəl A olacaq. Çünki mənfi 3 C olmalıdır, mənfi 3 A olmalıdır. Bərabər 0. Hər ikisində ortaq A üstə gəl C var. Ortaq çıxartdım, C çıx 3 qaldı, bərabər 0. Buradan alınır ki, A bərabərdir mənfi C, bir də alınır ki, C bərabərdir 3. 0 olması üçün hər ikisini 0-a bərabər elədim. Bizdən nə istəyirdi bu? Hər üçünü tapmalıyıq. Deməli, tapdım ki, A 2-dir. Sonra mənə deyir ki, C 3-dür. Burada nəsə yanlışlıq elədik. Hə, burada diqqətli olaq. Bu ikisindən nəyi çıxartdım? B-ni çıxartdım. A, B-ni çıxarmışam. A üstə gəl, C qalıb. Deyirəm, axı, belə bir şey ola bilməz. C həm A-nın əksidir, yəni mənfi 2-dir, həm də 3-dür. Belə şey ola bilməz, axı. Buradan B çıxış olacaq. Deməli, B-miz 3 imiş. Bu C-dir, bu B-dir. Bir də buna diqqətlə baxın. Səhvimi görün. Bu, ortaq vuruqdur. B çıx 3 qaldı. B çıx 3 0 olması üçün B 3 olmalıdır. A 2 idi. C də A-nın əksidir. Yəni, C də mənfi 2-dir. Hamısını tapdıq. Bizdən istəyir A vurulsun, B vurulsun, C. Yəni, 2 vur, 3 vur, mənfi 2. Bu da mənfi 12 olur. Gəldim 19-cu suala. Buraya yenə bir vərəq ataq ki, qəşəng olsun yazımız. 19. A 51-dir, amma hələ ki, A ilə işim yoxdur. Bir vuruqları ayıraq ondan sonra. Burada bizim vuruqlarımız 3 və 9 olacaq. 3 dəfə 9, 27. Cəmi də mənfi 12 oldu. Burada müsbətin yazıblar. Demək ki, yuxarıda A çıx 3, A çıx 9 yazıq. V-yətlə gedirik də. Aşağıda isə bu, deməli, vuranda mənfi 3 olmalıdır. 3 və 1 kimi baxsaq. Cəm mənfi 2 olmalıdır. Ona bunu mənfi eləyirəm. A-dan bir dəfə mənfi 3-ü çıxıram. Bu, üstə gəl 3 deməkdir. Bir dəfə də A-dan, nəsə yanlış eləməmişik. Mənfi 3, mənfi 1-ə vurdum, mənfi 3, cəmlədim, mənfi 2, müsbətin yazıblar, doğrudur. Yuxarıda isə, yuxarıda belə bir səhvimiz oldu. Yoxsa yox. Cəm mənfi 12 olmalıydı. Onda bunları mənfi götürməliyim hər ikisi. Mənfi 12-dir cəmimiz, müsbət 12 deyil. Onda bunlar üstə gəlmə olacaq təbii ki. A-dan mənfi 3 çıxanda A üstə gəl 3 olacaq, aşağıda isə nə qaldı bir də? A çıxılsın 1. Bu kökü də çıxdım. Haradan gördüm? Gördüm ki, ixtisar getmir. Dedim, yəqin nəyəsə yanlış eləmişəm. Bunlar getdi. Bu ifadəsinin qiymətini soruşur bizdən. A-nın yerinə sadəcə 51 yazacaqsınız. 51 üstə qədər 9, 60. 51 çıx 1, bu da 50 olur. Sıfırlar gedir, 6-nı 5-ə böləndə 1, 10-da 2. 20-ci sual. Bu sualda da sadəcə nə iş görəcəyik? Aşağıda uşaqlar, permutasiya n-dən n bizə n faktorialı verir. Yuxarıda isə n üstə gəl 2 faktorial. Biz bunu belə yazırıq. N faktorial vurulsun n üstə gəl 1, vurulsun n üstə gəl 2. Məntiqi haradan gəlirdi? Mən 5 faktorialın yerinə, yəni 1-dən 5-ə qədər ədədlərin hasilinin yerinə, 1-dən 3-ə qədər ədədlərin hasili vur 4, vur 5 yaza bilərəm. Bu da elə 5 faktorial deməkdir. Həmin məntiqlə n üstə gəl 2 faktorial yazmaqdansa n faktorial yazdım. 1-1 artıraraq n üstə gəl 2-yə gəldim. Bərabərdir 42. Buradan da n faktoriallar gedər. N üstə gəl 1 vurulsun, n üstə gəl 2, 42-dir. Ardıcıl ədədlər hansılardır? 6 və 7-dir hasili 42 olan. Deməli, n-imiz 5 imiş. 5 üstə gəl 1, 6. N-imiz 5-dir. Gəldim 21-ci suala. N parametrin hansı qiymətinə kvadrat üçəllisinin ən kiçik qiyməti müsbət 5 olar? Ən kiçik qiymət necə tapılırdı? Əsasən, n düsturu ilə tapırdıq. N bərabərdir.
4AS, 4 vuruz. A-mız nədir burada? X kvadratın əmsalı, yəni M çıxılsın 3. 4AS, S-miz nədir? 8. Çıxılsın B kvadrat. B-miz nədir? Mənfi M. Mənfi M-in kvadrat. Bölünsün 4A. 4 vurulsun, A-mız yenə də M çıxılsın 3. Deyir, bu nə olsun? 5 olsun. Gəlin, bunu həll edək. 8-i 4-ə vursaq, 32. 32 M. Bir də 32-ni mənfi 3-ə vuracaq. 96. Çıxılsın, mənfi M-in də kvadratı M kvadratı oldu. Qarşıdakı mənfinin işimiz yoxdur. Aşağıda 4 dəfə M, 4 M. Çıxılsın 4 dəfə 3, 12. Bərabərdir 5. Bura bir 1 yazıb çarpaz vursaq. 32 M. Çıxılsın 96. Çıxılsın M kvadrat. Bərabərdir 20 M. Çıxılsın 60. İndi hamısını sola gətirəndə nə edəcəyik? Birbaşa gətirək. 20 M-i sola gətirsək çıxma olacaq. 60 mənfidir, üstə gəlmə oldu. Ondan sonra nə edəcəyik? Biraz sadələşdirək. Mənfi M kvadrat çıxılsın. Daha doğrusu üstə gəlsin. 32 M çıx, 20 M, yəni 12 M. Mənfi 96-nın da üstünə 60 gəlsə, mənfi 36. Bərabər 0. Hər tərəfi mənfiyə vuraq. M kvadrat çıxılsın, 12 M. Üstə gəl 36, bərabər 0. Bu da elə sən demə, M çıxılsın 6-nın xaricdən kvadratıdır. Onda M bərabər 6 qiyməti doğrudur. M parametrinin 6 qiymətində bu ödəndir. Növbəti sualımız 23. 23-də bizə yuxarıda bir ifadə verib. Bilməm, siz onu aydın görürsünüz yoxsa yox. Yəni, baxın 23-ə. Yuxarını vurub açsaq görək nə alınır. Bunu bax, belə saxlayayım. 23. Yuxarını açıram. X-i vururam x kvadrata. X kub üstə gəl. X-i vururam 3y kvadrata. Bu da olur 3xy kvadrat. Çıxılsın. Y-i y kvadrata vuranda y kub oldu. Bir də 3x-ə vuranda 3x kvadrat y oldu. Bərabər 64. Bunu görən kimi siz düsturu görməliydiniz. Aşağıda da var x kvadrat çıx, y kvadrat bərabərdir 40. Yuxarıda düsturu birbaşa görsəz, hansı düsturdur? X çıxılsın, y-in kubu bərabərdir 64. Aşağıda isə a minus b plus b ilə yazsam, x çıx, y vurulsun, x üstə gəl, y bərabərdir 40. Yuxarıdan alınır ki, x çıx, y bizdə 4 qiyməti doğrudur. 4-ün kubu 64. Burada onda mən 4 deyərəm. 4-ü nəyə vuranda 40 olar? 10-a vuranda. Onda başqa bir sistem yazıram. Deyirəm ki, x çıxılsın, y bərabər 4 olsun. X üstə gəl, y bərabər 10 olsun. Tərəf-tərəfə toplasam, 2x bərabərdir 14. Onda x bərabərdir 7. 7-nin üstə nə gələndə 10 olar? 3 gələndə. Y-imiz də oldu 3. Bizdən nə istəyir? Bunların hasili cavabımız 21. Növbəti sualımız 24. Ehtimal sualıdır. Görək necə bir sualdır. Birinci torbada 4 ağ, 6 qara, ikinci torbada 5 ağ, 3 mavi kürə var. Torbaların hər birindən təsadüfən bir kürə çıxarıldı. Çıxarılan kürələrin müxtəlif rəngli kürələr olması hadisəsinin ehtimalını tapın. Maraqlı sualdır həqiqətən. Deməli, birinci torbada 4 ağ, 6 qara var. Və məsələ nədir? Hər ikisindən fərqli rəng çıxsın. Onda gəlin, biz belə düşünək. Birinci torbadan məsələn ağ çıxaraq. 10 dənə bizim kürəmiz var. Onda 4 ehtimalla birinci torbadan ağ kürə çıxacaq. İkincidə fərqli rəng olması üçün artıq nə etməliyəm? Vurulsun təbii ki. 8 dənəsindən 5 dənəsini çıxara bilmərəm. Maviləri çıxara bilərəm. Bir dənə məntiqə baxın. 10 dənə kürədən müxtəlif rəngdir axı. Məsələn, mən birincidən ağ çıxarsam, ondan 4 ehtimal. İkincidən ağ çıxara bilmərəm artıq. Axı müxtəlif rəng olmalıdır. Ona görə 3 dənə çıxartdım. 8 dənə kürədən 3-ünü çıxara bilərəm. Bu biri oldu, amma bununla iş bitmir. Üstə gəl. Artıq burada ehtimalları topluyuruq. Başqa bir ehtimalımız da nədir? Birincidən qara gəlsə. Ehtimal üzərinə gedirik. Birincidən qara gəlsə, ikincidən nə götürə bilərəm? 8 dənəsindən. Ağ götürə bilərəm? Bəli. Mavi götürə bilərəm? Bəli. Demək ki, hamısını götürə bilərəm. Bu elə bir deməkdir əslində. Yəni, birincidən qara götürsən, ikincidən nə götürürsən götür. Onsuz da müxtəlif rənglər alınacaq. Həqiqətən də məntiqli və gözəl bir sualdır. Əsas baburanı başa düşsə, bura onsuz da məlum məsələdə. Birincidən qara götürəndə, ikincidən nə istəyirsən götür. Ona görə bir ehtimal deyirik. Yəni, tam ödənir. 4-dən 8 qədər 2 qalar. Burada aldım 20-də 3. Üstə gəl. Burada isə aldıq 10-da 6. 10-da 6-nın da yerinə 20-də 12 yazıram. Birbaşa olaraq 2-yə vurdum. Burada aldım 20-də 15. Bölək neçəyə? 5-ə bölək. 4-də 3. Ya 4-də 3, ya da ki 0-dan %75 şəklində verilə bilər. Qəşəng sualdır. Gəldim 25-ə. Parabolasının təpə nöqtəsi bu olarsa, ABC cərimini tapın. Biz parabolanın 3 verilmə üsullarını bilirdik, verilmə üsulunu. Onlardan biri də hansı idi? A vurulsun, x çıxılsın, m-in kvadratı üstə gəl n. Bu nəyə əsasən verilmədi?
təpə nöqtələrinə əsasən M və N-ə görə verilib. Bax, burada fikir verin. Burada çıxma verilib, amma A üstə qədər 3 var. Bunu biz öz istədiyimiz forma, yəni M-i ayıracaq formada yazmalıyıq. Hətta bunun A-sı, bax, 1-dir, yazılmayıb əmsala. Yazıram, bax, bizə verilənə necə? Bərabərdir. X çıxılsın. Buradakı M-i ayırıram buradan. A çıx 3 olacaq. Bax, burada bir dənə diqqətli olmalıyıq. Yəni, burada sən M-i A üstə qədər 3 kimi görmə. Mənfini kənara çıxartdığın zaman çıxılsın bu ifadə almışsansa, o M-dir, bəli. Üstə gəl 2B, çıxılsın 1. Artıq bura M-dir, burada nədir? N-dir. Deməli, A çıx 3 bizdə M olacaq. Təpə nöqtəsinin koordinatları bunlardırsa, deməli, 2-miz M-dir, 5-imiz də N-dir. Çünki bu nədir? Bax, fikir verin. Belə bir parabol olsun, məsələn. Bax, bu deyək ki, təpə nöqtəsidir. Biraz yaxşı çəkmədir. Y-i burada göstərək. N-dir, X-i M-dir. Bu da bizə verib bunu necə? 2, 5. Deməli, M-i 2 verib, N-i 5 verib. Ki, bunu burada yazmaq biraz ayıb oldu. Burada olmalıdır təpə nöqtəsi. Daha üzüldü sayı. Çünki bura mənfi 2-dir. Orada 2 nə yazır? Sağ tərəfdə olar 2. A çıxılsın 3 deməli bizdə 2 olmalıdır. Digər tərəfdən N-imiz hardadır? 2, B çıxılsın 1. Bu da olmalıdır bizdə 5. Onda buradan A tapılır 5. B-də nə tapıldı? 3 tapıldı. 1-i sağa atdın, 6-ını 2-yə bölün 3. A 5, B 3 olduğu zaman bu ödənir. Həqiqətən də qəşəng sual idi. Bizdən ikisinin cəmini istəyir. Cavab 8. Yəni, sadə sualdır, amma bunu bilmək lazımdır. Belə əziz şagirdlər, videonun sonuna gəldik. Belə videoların davamı üçün kanala abunə olmağı, videonu bəyənmək, şərh yazmağı unutmayın. Sağ olun, sağlıqla qalın. Gələn videolarda görüşənə dək.